Salam əziz izləyicilər. Bu videoda Ümumi Tarix ve saytımız haqqında məlumat vermək istəyirəm. Dəər nəşrilərin Ümumi Tarix ve saytının müəllifi mən Rav Xəlilov. Vəsait haqqında çox suallar verilir. Ona görə bu videoda, videoda ə, qısa şəkildə ümumi məlumat verəcəm. Vəsait həm abituriyent, həm də Miq proqramını tam əhatə edir. Həm abituriyentlər, həm də Miq və sertifikat hazırlayanlar rahat bir şəkildə istifadə edə bilərlər. Ə, mən özüm də ə, bu yaxınlarda mik hazırlığına başlayacam və biz də bu vəsaitdən rahat şəkildə istifadə ə, edəcəyik. Deməli kitab 8 bölmədən ə, ibarətdir. Mən bölmələrin hər birindən qısa şəkildə bir nümunələr göstərəcəm ki, ümumi bir təəssürat yaransın. Vəsaitin üstün tərəfi mövzuların oxunaqlı olmasıdır, üslubunun rahat olmasıdır, məlumatların qruplaşdırılmasıdır və sxem və qrafiklərlə zəngin lider. İndi bölmələrə bir-bir baxaq. 1-ci bölmədən məsələn, ə, Misir mövzusuna baxaq. Misir mövzusunun coğrafi mövqeyi burada punktlar vasitəsilə qruplaşdırılıbdır. Ə, daha sonra Neçay haqqında məlumat ə, bu cür sxemlər istifadə olunub. Burada ümumi məlumatlardır və burada hamsi hər bir məlumat qruplaşdırılıbdır ə, və məzmun ümumiyyətlə həm də bu nəzərə də tutulub ki, məzmununda test tapşırıqlarında istifadə olunan sual formalarına uyğun qruplaşdırmalar aparılıbdı. Daha sonra burada idarəetmə sistemi bu formada qruplaşdırılıb hamısı, sosial təbəqələr qarşısında açıqlamaları və Misir hökumdarlarının fəaliyyət istiqamətləri hamısı cədvəldə bu formada verilib bu cür sxemlərdən də istifadə olunur döyüşlərdə, müqabilələrdə və sər istifadə olunur. Mədəniyyət hissəsi də hamısı bu formada qruplaşdırılıbdı. Eee və hər bölmənin sonunda bölmənin xronologiyası verilib. 2-ci bölmədə Ərəb xilafəti mövzusuna baxaq. Burada da Ərəblər haqqında ümumi məlumat, İslam dininin meydana gəlməsi, qarşısında izahlar verilir. Daha sonra eee İslam dinin haqqında da məlumatlar davam edir. Sülalələr və 4 xalifə xalifələr dövründə burada qruplaşdırmalar var. İslam dininin yüksəlişi, ordu quruculuğu, xəlifənin vergi islahatı və yürüüşlər. Yürüüşlərdə də ümumi məlumatlar və xüsusən bizə xas mübarizə ayrılıbdı, ayrı-ayrı xanalarda verilib. Daha sonra Əməvilər dövrü ərəblərin xarici siyasəti formada qruplaşdırılıb. Abbasilər dövründə isə idarəetmə sistemi, torpaq müqəddət formaları və Vericilər hər biri bu formada ə, qruplaşdırılıb. Bu Ərəb xilafəti mövzusudur. Digər 3-cü bölmədən Qərbi Avropada mərksələşmiş dövlətlərin yaranması ümumiyyətlə ə, bunu deyim ki, vəsait son dərsliklərə uyğundur. Ə, yenilikləri tam əhatə edir ə, və ə, o sardan da istifadə edənlər rahat ola bilərlər. Məsələn, bu məlumatların əksəriyyəti yeni dərsliklərdəndir. Fransa 11-16-cı əsrlərdə Fransanın şumarələcənlə arasında fərqlər bu formada cədvəldə izah olunubdu. Daha sonra Fransa və Mərkəzləşmiş dövlətin yaranması, 4-cü filippin dövrü, burada Pap ilə münaqişəsi bu formada qruplaşdırılıb. Punktlar vasitəsilə ayrılıb. 100 illik müharibə, 100 illik müharibənin səbəbləri, bəhanəsi, gedişatı, qoşunların müqayisəsi, döyüşlər, hamısı bu formada Jacquerie isyanı qruplaşdırılıbdı. Üsül müharibənin nəticələri də ayrıca verilib. Daha sonra İngiltərə 11-16-cı əsrlərdə mövzusu. Burada İngiltərənin ə, normal işğalı nəticələri, işğaldan sonrakı inkişaf xüsusiyyətləri ağrar və şəhər ayrı-ayrılıqda verilibdi. Daha sonra II Henrikin istilahatları bu formada cədvəldə ayrılıbdı. Böyük azadlıqlar xəritəsi. Burada yeni məlumatlar var. Dərsliyin dəstəklərinə uyğundur vəba epidemiyası yeni dərsliklərdəndir. O' Taylor'sian yəni, səbəbi, gelişatı və nəticələri Tudorlar sonrasını hakimiyyətə ə, gəlməsi, Elizabetan hakimiyyət dövrüdə bu formada qruplaşdırılıbdı. Daha sonra, ə, burada baxaq. Reformasiya 30 illik müharibə, 30 illik müharibə yenə əlavə olunmuş mövzudur yeni dərsliklərdə. Məsələn, reformasiya haqqında ümumi məlumat, daha sonra isə səbəbləri, siyasi, dini, sosial və iqtisadi hamsı ayrı-ayrılıqda verilibdi. Reformatsiyanın başlanması, daha sonra Aqsbuk sazışı, reformasiyanın qarıb gəlməsinə təsir edən amillər, Papa'nın reformasiya qarşı mübarizəsi burada punktlar vasitəsilə verilib. Məsələn, tədbirlər ə, qeyd olunur. İsa cəmiyyətinin yaradılmasıdır, onun fəaliyyətidir, məktəblərin açılmasıdır. Ə, i̇nkvizisiyadır, Varfolo megecə səhadisəsidir. Reformasiya nəticələri burada qruplaşdırılıb. Kilsə və millət dövlətçiliyi ilə bağlı nəticələr və sosial iqtisadi və təhsilə bağlı nəticələr. Çantan müharibəsi Tomas Münzerusyanı, aşağıda onun ə, müqayisəsi verilib Martin Luterlə, reformasiyanın digər ölkələrə yayılması, ən sonunda isə 30 illik müharibə bu yeni məlumatdır. 30 illik müharibədə də səbəb təşəmmüil namirlər başlanmasından gedişatı vestfaliya sürdürür. Ən sonda isə 30 illik müharibə nəticələri və vestfaliya üsulu nəticələri bu ilmi imtahanına burdan sual düşmüşdür. 5-ci bölmədə Rusiyə 1920-ci ilin əvvəli. Burada məsələn, bu vəsaitdə bu şeylərdən çox istifadə olunub. Daxili siyasətdə sol tərəfdə daxili siyasətin başlıca istiqamətləri verilib, sağ tərəfdə isə onun izahları, ə, açıqlamaları verilib. Məsələn, burada I Aleksandr kolleğiyalarının nəxvi onun açıqlaması zadəgənlərin hüququndan bağlı açıqlama, Dövlət Şurahı təhsil haqqında qanun, senzura və təhsil haqqı sayəsində görülən işlər. Xarici siyasətdə də Fransa ilə münasibətlər, aşağıda isə Osmanlı və İsveçiya münasibətləri hamısı ayrı-ayrılıqda Perlentinə qalayan dövründə orada açar sözlər büroqrat rejimi, nəzarət və senzura aşağıda isə onun açıqlamaları verilib. Xarici siyasətdə Kırım müharibəsi, məsələn, bəhanə müharibənin gedişatı, nəticəsi Paris sülhü və Paris sülhünün nəticələri. İkinci Aleksandrın hakimət dövründə islahatlar, kəndli islahatı bu formada qruplaşdırılıb, Zemstvo məhkəmə və hərbi islahat. Daha sonrası islahatın nəticələri bu formada verilibdi mərkəzəssə və qafqışman qafqazın işğalı 3-cü Aleksandr və 2-ci Nikolaydan hakimət dövrülər və stolpin silahları ilə bu mövzunu bitir. Daha sonra isə Osmanlımız gəlir. Burada da həmçinin bu cür qruplaşdırmadan ümümmətlə yana yəni, vəsaitnəsəs üstün tərəfi bu qruplaşdırmaların üstünlüyüdür. Bu birində Versal bu bir bölmədə Versal-Vaşinqton sisteminə baxaq. Bu il qəbr imtahanı situasiyası oldu düşmüşdü. Burdan bu formada Parslü konfransı qruplaşdırılıb. Daha sonra müqavilələr, Versal müqaviləsində belə bir şey var. Ərazilərlə bağlı olan maddələr, hərbi sahələrlə bağlı olan maddələr və maliyyə ilə bağlı olan maddələr. Yəni Versal sistemi parçalanıbdı, ayrılıqda verililib və digər müqavilələrdə həmçinin burada qeyd olunub. Daha sonra, eee, deməli bu formada tutaq ki, ABC kateqoriyasının bölünməsi, mandat uyuq qalan ölkələr belə sistem şəklində verilməsi oxumağı öyrənməyi deyir, rahatlaşdırır. Ziddiyyətlər və nəticələr Vaşinqton konfransı bu formada qruplaşdırılıb. Bu qəbldən düşən sualın üçünün də cavabı bu sxemlərin içində var idi. Daha sonra baxaq, burada II Dünya müharibəsi mövzusuna mürəkkəb mövzulardan biridir. Müharibənin səbəbləri, dövlətlərin məqsədləri bu cür qruplaşdırılıb. Daha sonra Polşa hücumu, Almaniya cəphəsində, SSR cəphəsində ayrı-ayrılıqda verilib. Cəbhələr, qış müharibəsi, ə daha sonra Qərbə müharibə, Dunkerk mövzusu, Alman işğalları bu dövrdə verilib. Dimdə bu sual var. Bu Alman işğalları Danimarka, Norveç, Hollandiya və Belçika ardıcılıq soruşulur. Daha sonra Almanın böyük bir dənə hava yolu hücumu, su yolu hücumu, strateji və səfrlə Hitlerin ilk strateji məğlubətə qarışdırılır deyə burada ayrılıqda verilib. Qarışdırmamaq üçün Balkanlarda və Afrikada aparılan hərbi əməliyyatlar, uzaq şərqdə əməliyyatlar SSR-in müharibəyə girməsi, daha sonra Moskva döyüşü, formada Lend-Lease qanunu, Atlantika xəritəsinin prinsipləri. Məsələn, burada belə bir cədvəl var aşağıda. Deməli, burada burada Böyük Britaniya və ABŞ-in SSR-ə yardımları yardım yolları var. 3 yardım yolu var, hamısı qruplaşdırılıb. 3 Üç yolun 3-ünün də Mümkün yolların hansı müsbət və mənfiləri var idi və hansı yoldan istifadə etmək daha əlverişlidir? Bu formada aşağıda hamsına sıxlamaları var. Birləşmiş Millətlər bəyanatnaməsi, bundan sonra əsaslı dönüş, burada da əsaslı dönüş haqqında qarışdırılan bir yer var. İlkin addımlar başlaması, başa çatması ayrı-ayrılıqda verilib. Burada Tehran konfransı bu cür qruplaşdırılıb. Rəhbərlər, müzakirə olunan məsələ və qərar. Daha sonra burada Kırım konfransının qərarları, Almaniyə bağlı olan qərarlar. SSSR razlaşmaları və sənədlər. Burda hamsı tək-tək verilib. Potsdam konfransı, daha sonra isə müharibənin başa çatmasında da qarışdırılan bir məqam var. Avropada müharibənin başa çatması, II Dünya müharibəsinin başa çatması formada verilibdir. Qarışdırmamaq üçün. Və burada bir də SSR mövzusuna baxacağıq. SSR-i mövzusunda II Dünya müharibəsindən sonrakı dövr SSR-i. Burada II Dünya müharibəsinin SSR-ə nəticələri, daha sonra qaradan kaldırmaq üçün görülən tədbirlər, idarəetmədə olan dəyişikliklər. Xruşçovun rəhbərliyi dövründə bayaq dediyim kimi daxili siyasət, solda daxili siyasət, qarşısında isə onun açıqlamaları verilib. Xarici siyasət də eyni şəkildə qruplaşdırılıb. Brejnev dövründə də eyni. Məsələn, daxili siyasətdə Xruşçovdan fərqli məqamlar ki, bu imtahnada da bu formada istifadə olunur bu suallar. İslahatlar cəhdi, yeni konsulsiya və iqtisadi tənəzzül. Mişal Qarabashovun yenidən qurma islahatlarının gedişatı və İqtisadi siyasət nəticələri dəyə qruplaşdırılıbdı. SSR-in dağılması, daha sonra müasir bursa yetisinin fəaliyyəti eyni qaydada qruplaşdırılıb və müasir Rusiyanın xarici siyasətində daşənt müqaviləsi, Burapeş danışıqları, istiqamətlər ayrılıb, hamsa nüvə silahı məsələsi, Ukrayna ərazidövlə müsələsi, daha sonra Rusiya-Ukrayna gərginliyində də Donamma gərginliyi və Qırımı ilhaq etməsi ayrı-ayrılıqda qruplaşdırılıbdı. Bir də burada ən sonuncu bölmə 8-ci bölmədir. 8-ci bölmədə burada bir də Çin mövzusuna göstərəm sizə. Bu, çünki situasiya sualına Çin düşmüşdü. Axırıncı yaydakı imtahandır 3-cü qruplara. Çin mövzusu bu formada. Vətəndaş müharibəsi, gedişi, nəticələri, Çexerin xarici siyasəti, SSR ilə münasibətləri. Sual düşən hissə burdan idi formada aqrar sənaye sahəsi böyük sırayı plan və nəticə hamısı qruplaşdırılıb. Düşən sual burdan idi. Mədəni inqilabdan bu iki məqsədi yazmaq lazımdı və nəticələri yazmaq lazımdı. Birdə inqilab mədəni inqilabın adını yazmaq lazımdı. Bu formada hamısı qruplaşdırılıb cədvəllərlə, səliqəli şəkildə. Burada ən son deməli 8-ci bölmə miq proqramı çərçivəsində. Bu isə soyuq müharibə mövzusudur. Soyuq müharibə mövzusunda hamsı bir bu formada səliqəli şəkildə qruplaşdırılıb və bölməsi verilib. Bölmənin xronologiyası verilib. Mik proqramı çərçivəsində əlavə mövzular. Bu niyə ayrılıbdı? Bu hissə abituriyentlər din proqramını ayrı oxuyur deyə onlarla qarışmasınlar deyə burdakı bölmədə olan mövzular sırf mik proqramında olan əlavə mövzulardır. Yəni tarixdə dövrləşmə, il hesabı, tədqiqat metodları, ə, tarixlə bağlı olan elmlər, ə, predmet vəzifələr Babil dövləti və digər, yəni din proqramında olmayan mövzular burada ayrıca verilibdi. Qarşılıq olmasın deyə. Vəsait barədə bu qədər sualınız olsa, rəy bölməyə qeyd edə bilərsiniz. Sağ olun.